Midea markalı paltaryan müştərinin şikayəti o idi ki, qapı dili qırılıb. Gördüyünüz kimi bu qapı dili qırılıb. Bu qapı dilinin qırılma səbəbini göstərirəm. Diqqətlə baxın. Bunu dəyişdik. Hal-hazırda işlək vəziyyətdədir. İndi göstərəcəm niyə qırılıb. Baxın. Hoffman Midealar qapıları eyni olur hamısının, bir-birinə gedir. Bu qapı rezini çıxıb, əyilib. Buradan da basıblar. Basanda bu əyri oturur rezin. Əyri oturanda dil ilişir bura. Dil ilişir, gələn səfər dartanda dil qırılır, qalır orada. Əgər qapı reziniz belə çıxıbsa, bax əlinizlə belə eləyirsiniz. Belə çıxıbsa, bu yerinə düzəlməlidir. Yox, bu smertenlə durmalıdır. Baxın, bax belə çıxmamalıdır oradan. Bu çıxıb, ona görə də dil qırılır. Belə bir probleminiz varsa, onu həll elətdirin. Həm su axıtma olur, həm də dil qırıla bilir. Paltaryanla bağlı kimin nə sualı var? Hər bir model düzəlir, düzəlməyən paltaryan yoxdur. Buyurun, zəng eləyin, nömrə səhifədə var. Maarifləndirici videolar çəkirəm, heç olmasa bir dənə sağ ol yazın ki, siz görürsünüz, mən sizə hər şeyi göstərirəm.